Nə gözəl, vaxt gələcək biz Qərbi Azərbaycana da qayıdacağıq. Varşavada ATƏT-in İnsan Ölçüsü Konferansı çərçivəsində Qərbi Azərbaycan icması qayıdış hüququ mövzusunda yan tədbir keçirib. Tədbirin əsas məqsədi Ermənistandan qovulmuş azərbaycanlıların öz tarixi torpaqlarına təhlükəsiz və ləyaqətli şəkildə geri qayıtmaq hüququnun təmin edilməsinə beynəlxalq səviyyədə diqqət artırmaqdır. Tədbir zamanı qayıdışın hüquqi, humanitar və praktiki aspektləri geniş müzakirə edilib, Ermənistanın törətdiyi etnik təmizləmə, icmanın qayıdış hüququ sayəsində gördüyü işlərdən danışılıb.